İstənilən halda burada iki məsələ önə çıxır. Birinci məsələ ondan ibarətcə bir boşluq varsa bunu kimsə doldurmalıdır. Xüsusən də bunlar hədiyə etmirlər. Də bilirsiniz, silah satışının arxasında maliyyə dividendləri durur. Hindistan biraz burada fürsətçi davranır. Sırf birinci səbəbi Ermənistandan bu maliyyə vəsaitlərinə sahib olmaq. Ki bu silah satışı korporasiyalar varsa istənilən ölkə istənilən ölkədən əgər ölkə ona satırsa ala bilər. Məsələn, digər bir məsələ Hindistanla Ermənistanın yaxınlaşması bizlə Pakistanın hərbi müttəfiqliyinə qısqanclıq üzərindəndir. Siyasət hissəsi bu qısqanclıq üzərindəndir. Xüsusən də indi biz bir düşərgədə Türkiyə, Pakistan, Azərbaycan mərkəzli. Bunun üzərindən də Ermənistan Hindistanın bu fürsətçiliyini də siyasi olaraq sırf gələcəkdə hərbi texniki əməkdaşlığın heyətlər səviyyəsinə çatdırılması, bu uzun vadəli bir proses olacaq. Bu deməkdir ki, Hindistandan da heyətlər gələcək ilə Ermənistanda bilirsiniz, bu silah sistemlərini tədarik etmək bir başqa bir məsələdir. Digər bir məsələsi bu heyətlərin yetişdirilməsi üçün mütləq ya heyətlər ölkələrə səfərlər eləməlidir, ya da onların ən azından yetişdirici heyətlər sahəyə gəlməlidirlər və Ermənistan da bunu gizlətmir ki, bunların gələcəkdəki ordularının heyətlərinin bir hissəsini Hindistan yetişdirəcək, bir hissəsini də Fransa yetişdirəcək. Necə yetişdirəcək? Artıq hərbi məktəblər olar, bunlar Rusiyanın özlərinə strateji müttəfiq görmədiyindən bunların hərbiçilərin yetişdirilməsi iki mərkəzli olacaq. Zabitlər bir Fransada, bir də Hindistanda və yaxud Hindistan vasitəçiləri sahədə və yaxud Fransada. Bəli, oradan göndərilən nümayəndələr, operatorlar gələcək. Bu uzun vadəyə hesablanmış bir məsələdir ki, bu Hindistan bu boşluğu doldura bilərmi? Ermənistanın istədiyi kimi bu yaxın vadədə mümkün görsəmir. Uzun vadədə də bunu etmək istəsələr, Azərbaycan Silahlı Qüvvələri yerində saymayacaq. Xüsusən indi diqqət etdiyisə, Cənab Ali Başkomandanın Xankəndində çıxışında dedi ki, biz hər varianta hazırıq. Sülh deyirlərsə sülh, əks variantın deyirlərsə əks variantı. Xüsusən də o bəyanatı Ermənistana yox. İndi bizi güc olaraq, təhlükə olaraq, o revanşist bəyanatlar üzərində o təhdidi heç Ermənistandan bugün üçün də gözləmirik. O deyəndə ki, onları dəstəkləyənlərə mesajlar, Ermənistanı onu nəzərdə tutur ki, bu mesaj həm Hindistana da var, həm Fransiyada var. Əgər digər ölkələr də Ermənistanı sırf bunun üzərindən dəstəkləyəcəksə, biz buna hazır olacağıq. Nədən hazır olacağıq? Xüsusən də bu baxımda yeni yol xəritəsi olaraq silahlı qüvvələr önündə keçmişin hesabatı, gələcək yol xəritəsində Cənab Ali Başkomandan dedi ki, bizim ordu indikindən də daha müasir tələblərə təhdid və təhlükələrə cavab verəcək bir orduya çevrilməlidir. O demək ki, Ermənistan nəyə cəhd edəcəksə, biz onun bir neçə qatını sahədə etmişik. Etmişik və etməyə davam edəcəyik. İndi dediyimiz tərəflərə də mesaj ondan ibarətdir ki, Hindistana da Fransada silahlandırmaq istəyirlərsə, etsinlər. 30 il silahlanan Ermənistanın silahlarında hardadır, hərbi texniki parkı hardadır. Bir hissəsi Bakıdakı paradda müşahidə olunmuşdur. Bir hissəsi də Xankəndidə nümayiş olunur. Ona görə yanlış yolu yenə, o səhv yolu, yanlış yolu təkrar edirlər. Düşünürəm ki, doğru yolu Azərbaycan onlara göstərir. Ən doğru yol əslində Azərbaycanın təklifi üzərindən ola bilər. Əks halda yaxşı nəticələrə hazır olmaq istəyirlərsə, pis nəticələrə də hazır olmalıdırlar.